Fransanın Azərbaycandakı səfiri Pascal Manuyer Şəkiyə səfəri çərçivəsində rayon icra hakimiyyətinin başçısının birinci mavini Həsən Həsənovla görüşüb. Görüşdə həmçinin icra hakimiyyətinin nümayəndələri də iştirak edib. Qonağı qəbul edən rayon icra hakimiyyətinin başçısının birinci mavini Həsən Həsənov qonağa Şəki haqqında geniş məlumat verib. Əsasən də şəhərimizdə kənd təsərrüfatı sahəsində və sənaye sahələrinin inkişafında nəzərə çarpacaq uğurlar əldə edildiyinə diqqət çəkib. Qonaq Şəkinin Fransanın milli qəhrəmanı Əhmədiyyə Cəbrayılova görə Fransada tanınmış şəhər olduğunu vurğulayıb. Eləcə də şəhərimizdə fransız dilinin tədris olunması ilə də maraqlanıb. Səfir Şəkidə səfərdə olmasından məmnunluğunu vurğulayıb. Ölkəmizdə demokratik mühitin günbəgün gücləndiyinin şahidi olduğunu dilə gətirən qonaq səmimi qəbula görə minnətdarlığını bildirib. Həmçinin Şəkinin tarixi yerlərini görmək istədiyini qeyd edib. Görüşün sonunda isə qarşılıqlı hədiyyələr təqdim olunub. Daha sonra isə qonaq Şəki Xan Sarayını, Alban Məbədini və İpək Kombinatını ziyarət edib. Pərvanə Mustafayeva, İmran Rəsulzadə, Kanal S xəbər.